Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərqaz İstehsalat Birliyi yanında İctimai Şuranın yaradılmasına dair may ayının 7-sində keçirilən seçkilərin ikinci mərhələsi başa çatıb. Son xəbər Az Mətbuat Aza istinadən xəbər verir ki, Vətəndaş Cəmiyyəti institutlarından təqdim olunan 17 namizəd arasından 11 nəfər səs çoxluğu ilə şuraya üzv seçilib. Beləliklə, Azərqaz İvyanında İctimai Şuranın üzvləri aşağıdakı tərkibdə formalaşıb.